Mənim verdiyim var Sədrəddin oğlu, Göygöl sakini, hal-hazırda 71, vidadi 71-də yaşayıram. Üzeyir Əzbiyyə küçəsində 22-də qeydiyyatdayım. 6-cı yanvar, gecə saat 11-12 arası qardaşım gildən gəldim, çaxır içmişdim. Gəldim evinizdə dayandım, düşdüm evə girmək istədim. Baxdım arxada, markayı maşın dayandı. Vüsal adlı olan, Vüqara, özün Vüqara adlı təqdim eləmişdi, Vüsal idi. Yanında da bir nəfər var idi. Mənim bastı maşına, mən də deyim, mən nə görə aparsız? Dedi, sən deyir, buraya görmə, deyir, sən nə çifsən? Demişəm, içmişəm, yaxşı eləmişəm, qapımın ağzında qayaf, çərgirəm. Mənə dedi ki, sən get, bizdən bu arada getməlisən. Dedim, nə səbəbə görə getməliyəm? Dedi ki, yox, sən getmək istəmədin, məni bastıqla saldılar maşına. Apardılar məni, yoxladılar, çaxır içmişdim. Bu zaman sizin yanınızda qeyd elədiniz ki, yoldaşınız yanınızda idi. Yoldaşım yanında. Bəs yoldaşınız nədir? Yoldaşım da ki, məni basıb maşına salanda, yoldaşım da qışqırdı ki, bunu hara aparırsınız? Dedi, ay xanım, gözləyin, bir dəqiq işimiz var. Yoldaşım da yaxınlaşdı ki, belə iş olmur da, bunu basıb maşına hara aparırsınız? Yoldaşım elə mənə tutdu ki, burax da, bunu burax, ona kimi yoldaşımı tələdi. Yoldaşım da yıxıldı yerə, səsi, biraz özündə getməməzliyi var idi yoldaşımda. Siz nə deyə bilərsiniz? Başa düşürəm, indi siz görüntü istəmirsiniz, üzünüzü görsənsiniz. Necə oldu hadisə, xan? Özünüzü təqdim edin. Mən çölə çıxanda gördüm ki, yoldaşımı da tutur. Özünüzü təqdim edin, adınız necədir? Verdiyevə Günlərə. Aha, sizin, ayın 6-sı günü siz... Mən səsə çıxdım çölə, gördüm yığıncaq var, çöldə səs gəlir. Çölə çıxanda gördüm ki, yoldaşımı hərəsi bir tərəfindən qolunu, qıçasını bir də maşına salmaq istəyirlər. Ona kimi vürdüm ki, niyə belə edirsiniz, onun nə günahı var, dedi ki, da... Sizin əlinizdə cızıq, eləmi? Cızıqlar, yoxsa? Hə. Baxmaq olar əlinizə. Əlinizi bir qabağa tutun. Hə. Baxın. Hə, əlinizi... hansı bir sual elədi onu? Mənim də cızıq var mı? Bilmədim indi hansıdır. Sinəmdən tələdi geri, dedi, sən çəkil dağıl, sənlik deyil. Aha. Yəni, biz bunu aparacaq. Dedi, nəyə görə aparsın, səbəbi nədir? Dedi, sənlik deyil, sənlik. Sizi yıxmışlar yerə, tələyə. Tələdi bu... Sinəmdən tələdi geri. Sinənizdən geri, bir sual tələdi. Hə, ona kimdə kimi sən gələb, bir polis maşında gəldi, töküldü. Polis maşını gəldi. Onun şofir düşmədi, şofirin böyründə bir nəfər düşdü. Uşaqlar ağlayırdı sizi tələyəndə. Hə, uşaqlarım çıxışdı ki, atam, niyə eləyirsiniz? Soxdular yoldaşın maşını, boğdu, boğazını tutub boğdu. Qol qıçasını təpiklədi. Təpiklədi? Təpiklədi. Bir sual. Təpiklə vurdu sual içəri. Allahın olsun, təpiklədi. Ölkəm də təpiklədi qılçalarını. Gör ki, bu... Vüsal təpikləyirdi səni. Vüsal təpiklədi, o yanda da bir oğlan vardı. O da mən çərdik qolumdan. Vüsal da təpiklə sağır ki, yəni çərgi qapını örtü. Vüsalın rütbəsi nə idi? Baş serjant. Baş serjant. Səni təpikləyən də, sizi təpikləyən də o idi. Vüsal idi, amma Vüqar adlı özünə təqdim eləmişdi. Özünü Vüqar kimi təqdim eləmişdi. Sizi apardılar polisə, Göcran qayısına. Qayda yoxladılar, 5%. Sonra da gəldilər, maşınınızı apardılar. Sonradan, aradan 25 yarım saatdan sonra gəldilər, mənim maşını apardılar. Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bir neçə gün əvvəl mən danışmışdım Göygöl rayon qayısının rəisi Eldəniz müəllimin və onun müavini Azər Şabanovun və inspektor Fariz adına inspektorun. Bunların üçü bir iş deyirlər də. Təbii ki, rəis tapşırıq verir. Azər Şabanovun əlinlə bunlar Fariz də orada yəni danışır, orada onun səs yazıları da var. Mən onu da təqdim edəcəm. Demək, qaynı rəisi Eldəniz müəllim sərxoş sürücüləri tutur rayonda və onlardan 300 manat alır, buraxır. Bunu gətirirlər bölməyə. Burada nədir? Məsələn, necədir? Bunu həkimin iki kitabı var. Bunu birinci, ilkin olaraq qeydiyyatdan keçirir sərxoş kimi, elə-belə kitabında qeyd edir. Sonra gətirirlər şöbədə sürücü ilə razılığa gəldikləri halda hər hansı bir qayda pozuntusu yazıb buraxırlar. Yox, hər hansı razılığa gəlmirlərsə, şikayət olunursa, yüzükə çıxılırsa və yaxud da ki, sürücü razılaşmırsa, onda
ikinci kitaba dərhal tələsik qeyd edirlər. Həkimin ikinci kitabında, əsl kitabında qeyd olunur ki, bu sərxoşdur və qanuni tədbirlərini görürlər. Bu barədə mən danışmışdım. Bundan sonra dünən həmin Vüqarın qardaşı Xəyalı onun maşını saxlamışdılar, 478 Moskviçi ki, 300 manat da alıb buraxmışdılar. Yeni il ərəfəsində. Ondan 10 gün sonra da 6-sı 1-ci ay 2020-ci il tarixdə də qardaşı Vüqarı saxlamışdılar. Orada da Vüqar Farizə yaxınlaşır. Fariz deyir ki, 300 manat ver rəisə deyim. İldəniz müəllimə o girirlər bunlar danışırlar, sonra deyir ki, yox, heç Vüqar da deyir ki, 250 manatıma deyir, yox, 250 manata əmələ gəlmək, 290 manata da yəni razılaşmır rəis, 300 manat. Sonra Azər Şabanovla danışırlar. Azər Şabanovun orada səs yazıları var, mən təqdim edəcəm. Bundan sonra bunlar Göygöl rayon qayısı və Göygöl rayon polisindən mənə qarşı təzyiqlər var. Mənim idişdirilməyim istiqamətimdə, mənim barəmdə saxta ittihamlar, bunlar irəli sürmək istəyirlər, üzümə adamlar hazırlayırlar ki, qoysunlar, məni idişdirsinlər. Bu istiqamətdə bunlar addımlar atırlar. Mənə qarşı təzyiqlər var. Xahiş edirəm bu məsələni Daxili İşlər Nazirliyi ciddi nəzarətə götürsün. Mənim təhlükəsizliyim təmin olunsun. Bu bir. İkincisi, dünən Vüqarın qardaşı Xəyalı çağırıblar ki, izahat ver. Firizman orada video paylaşdı ki, belə bir faktlar var Göygöl rayonunda. Sərxoşu buraxırlar. Fakt kimi də sizi göstərirdi. Siz sən olmusan, sən Moskvic gətirib salıb 300 vat verib buraxırsan. Niyə cəb ona danışmısan? Bu da bildiribdi ki, mən danışmamışam. Nəsə burada buna deyə də onda izahat yaz. Bildir ki, bəs belə-belə, bu faktlar yalandır. Bu da məcbur izahat edir. Eləməsən, sənin maşınların var, texniki baxışına keçməyibdir, sənin bir neçə maşının var, bunları biz ilişdirə bilərik. Yaxşısı budur, sən yaz. Yazdığın halda get kef elə. Sənə heç kimdə sənin o maşınların ilişəsi deyil. Dünən olub bu tarix, dünənki tarixdə olubdur. Yanvarda, 10 yanvar. İndi xahiş edirəm bunu məsələni aidiyyəti quruma ciddi nəzarətə götürsün. Daxili İşlər Nazirliyi bu məsələyə münasibət bildirsin. Bunlar öz başınalıqlarını davam etdirirlər. Deyəcəklərim hələ ki bu qədər. Sağ olun.